Azərbaycan mədəniyyətinə ağır itki baş verib. Xəbərə keçməzdən əvvəl kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Bu barədə Mədəniyyət Nazirliyindən məlumat verilib. Bildirilib ki, Azərbaycan Respublikasının xalq artisti, əməkdar incəsənət xadimi, Azərbaycan Dövlət Akademik Rus Dram Teatrının rejisoru İranə Tofiqqızı Tağızadə bu gün səhər vəfat edib. Mədəniyyət Nazirliyi mərhumun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmet eləsin deyə qurum bəyan edib. Xalq artisti İran Tağızadə ürək tutulmasından vəfat edib. Bu barədə APA-ya onun həyat yoldaşı Firdovsi Ata kişiyev məlumat verib. O sabah saat 12-də Azərbaycan Dövlət Akademik Rus Dram Teatrında onunla vida mərasiminin keçirəcəyini qeyd etdi.